علي فصاحة علي بلاغة علي كرامة مولا. Ata-ananın böyük oğula vacib olan qəza namazı. Əgər ata müəyyən üzrlü səbəblərə görə namazını qılmamış olsa, böyük oğula vacibdir ki, onun vəfatından sonra onların qəzasını etsin, yaxud da həmin namazları qılmaq üçün əcir tutsun. Ha belə, əgər ata orucunu xəstəlik yaxud səfərdə olduğu üçün tutmayıbsa və sağlığında da qəzasını tutmaq mümkün olmayıbsa, böyük oğul onun vəfatından sonra qəzasını tutmalıdır. Ehtiyat vacib budur ki, böyük oğul anasının da oruc namazlarının qəzasını yerinə yetirsin. Böyük oğula ata-ananın özlərinin qəzaya getmiş namazları vacibdir. Amma onlara icarə və s. səbəbiylə vacib olan namazın qəzası yoxdur. Onların da öz ata-anasının böyük oğula vacib olan oruc namazları böyük oğula vacib deyil. Meyyitin namazının qəzası oğlunun oğluna, nəvəsinə, əgər meyyit ölən vaxtda hamıdan böyük olsa vacib deyil. Ehtiyat vacib budur ki, meyyitin övladı yoxdursa namazlarının qəzasını o nəvəsi yerinə yetirsin. Böyük oğulun atanın yaxud ananın vəfatı zamanı həddi-buluğa çatması lazım deyil. Hətta uşaq da olsa həddi-buluğa çatandan sonra qəzaları yerinə yetirməlidir. O da həddi-buluğa çatmazdan qabaq ölsə ondan sonraki övlada vacib deyil. Əgər övladlardan biri yaşca, başqası isə həddi-buluğ cəhətində böyük olsa namazların qəzası birinciyə vacibdir. Böyük oğulun meyyitin mal dövlətini irs aparması lazım deyil. Hətta əgər müəyyən səbəbləri görə qətil, küfür və s. işdən məhrum edilmiş olsa da belə qəzası vacibdir. Övladlardan hansının böyük oğul olması məlum olmazsa, qəzaları yerinə yetirmək onların heç birinə vacib deyil. Amma ehtiyat müstəhəb budur ki, ata-ananın oruc namazlarını öz aralarında bölsünlər, yaxud da püşk atmaqla onlardan biri bu işləri yerinə yetirmək üçün təyin edilsin. Əgər meyyit onun qəza oruc namazları üçün əcir tutulmasını vəsiyyət etmiş olsa, əcir tutulan şəxs də onun oruc namazlarını səhih tərzə yerinə yetirsə, böyük oğula heç nə vacib deyil. Həmsinin bir kəs meyyitin oruc namazlarını pulsuz qəza etsə, böyük oğula vacib deyil. Namazı ucadan və ya astadan oxumaqda böyük oğul öz vəzifəsinə əməl etməlidir. Yəni, sübh, məğrib və işa namazlarının İlk iki rəkətini ucadan qılmalıdır, hətta əgər anasının qəza namazlarını da qılsa. Əgər iki oğlan əkiz olsalar, hansı daha tez doğulubsa, o böyük sayılır, hətta o birisinin nütfəsi daha tez mayalanmış olsa da. Əgər bir kəs namaz qılmağın mümkün olduğu miqdar vaxt keçəndən sonra namaz vaxtında ölsə, o namazın qəzası böyük oğula vacibdir. Əgər meyyitin böyük oğlu olmasa, yaxud böyük oğul qəzaları yerinə yetirmədən ölsə, sair övladlara qəza vacib deyil. Əgər qəzalarını yerinə yetirməyi vəsiyyət etmiş olsa, onun malının üçdə birindən vəsiyyətə əməl olunmalıdır.